il ərzində əmək məzuniyyətinin mütləq istifadə olunması təklif edilir. Bununla bağlı əmək məcəlləsinə dəyişiklik nəzərdə tutulur. Layihə yaxın günlərdə Milli Məclisə göndəriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinə edilən müraciətlər araşdırılıb. Məlum olub ki, işçi bəzən bilərəkdən məzuniyyət hüququndan istifadə etmir. Bundan nə vaxtsa müəyyən şəkildə kompensasiya tələb etmək barədə düşünür. Xidmət işə götürənlərə tövsiyə edir ki, qabaqcadan işçilərlə razılaşdırılmış şəkildə məzuniyyət qrafiki təsdiq etsin. Qrafik tərtib olunsa, işə götürən işçinin qarşısında tələb qoya bilər ki, məzuniyyət hüququndan istifadə etsin. Birinci növbədə işçi təbii ki, məzuniyyətə çıxması ilə bağlı işə götürənə müraciət etməlidir. Əgər müraciət etmirsə, bu barədə işə götürən tərəfindən işçiyə müvafiq xəbərdarlıqlar ediləcək. Şifahi və ya yazılı şəkildə ki, sənin məzuniyyət haqqın və məzuniyyəti istifadə etmə müddətin yetişib. Əgər müvafiq qaydada rəsmiləşdirməni, müraciəti işçi etməzsə, bu halda işə götürənin o hüququ, o səlahiyyəti yaranacaq ki, işçini məcburi qaydada həmin iş ilinə görə məzuniyyətinə göndərsin. Həm işçinin məzuniyyət hüquqları pozulmuş olmayacaq, işçi müvafiq iş ilinə görə istirahət hüququndan istifadə edəcək, həm də işçilər üçün gələcəkdə iqtisadi çətinliklər yaranmasının qarşısı alınacaqdır.